Prezident Vladimir Putin'in Rusiyada qismən səfərbərlik qərarından sonra bəzi şəhərlərdə baş verən hökumət əleyhinə nümayişlərə görə paytaxt Moskvadan qaçdığı iddia edilir. Yenyavaz.com xəbər verir ki, jurnalist Fəridə Rüstəmova bununla bağlı ona 3 müxtəlif mənbədən məlumat verildiyini iddia edib. O, Putin'in Moskva və Sankt-Peterburg arasındakı Valda gölündəki dəbdəbəli sarayına qaçdığını bildirib. Bu səfərin Putin'in rəsmi proqramına daxil edilmədiyi bildirilsə də, Rusiya prezidentinin ən azı cümə axşamına kimi sarayında qalacağı öyrənilib. Putin'in bu sarayı ictimaiyyətdən gizlətdiyi deyilir. Xatırladaq ki, müxalifət fəalı Aleksey Navalny sözü gedən sarayın Putin'in sevimli sarayı olduğunu iddia etsə də, tikilinin sahibinin Yuri Kovalçuk adlı milyarder oliqarx olduğu açıqlanıb. Həmçinin iddia olunur ki, Kovalçuk Putin'in şəxsi bankıdır.